Salam əziz tələbələr, hər vaxtınız xeyir. Yenə sizlərlə birlikdə rəqəmsal məntiqin video izahları ilə davam edirik. Baxın, 12 nömrəli sualla davam edirəm. 12-də bizə qeyd edilib ki, 2019-22-ci illər ərzində Azərbaycanda ünvanlı dövlət sosial yardımı təyin olunmuş ailələrlə bağlı məlumatları göstərən diaqramdan istifadə edərək tapşırığı yerinə yetirin. Və bizə burada diaqram qeyd olunubdur. İndi diaqramı oxumağı öyrənək sizlərlə. Bu qırmızı gördüyünüz xətt deyir ki, ünvanlı dövlət sosial yardımı təyin olunmuş ailələrin üzvlərinin sayıdır. Yaşıl rəng isə ünvanlı dövlət sosial yardımı təyin olunmuş ailələrin sayıdır. Biri var ailələrin sayı, istədə bilər, biri də var üzvlərin sayı. Və bizə sualın şərtində qeyd olunur ki, hansı ildə ünvanlı dövlət sosial yardımı alan bir ailənin üzvlərinin orta sayı ən çox olmuşdur. Orta sayını necə tapdığımızı az çox bilirik əvvəlki videolardan. Sualın məntiqini izah edeyim sizə. Deyək ki, məsələn 20 dənə şəxs var, hər hansı bir ildən bəhs edirik də, bu böyük rəqəmlərdən əvvəl kiçik rəqəmlərlə izah edəcəm. Hər hansı bir ildə 20 dənə deyək ki, sosial yardım təyin olunmuş üzv var. Deyək ki, 5 dənə də ailə var həmin ildə. Ortanı tapmaq üçün nə edəcəyik? Ailə üzvlərinin sayını böləcəyik ailələrin sayına. Bu dəyərləri 20-ni 5-ə böləndə ortalama dəyərimiz 4 olaraq alınacaq. İndi biz bu dəyərləri eyni qayda ilə 2019, 20, 21 və 22 üçün tətbiq eləyəndən sonra orta sayı ən çox olmuş ili seçəcəyik. İndi gəlin sizlərlə birlikdə 2019-dan başlayaq. Bu qırmızı bizə üzvlərin sayını ifadə edirdi. 2019-a fikir versəz, nə qədər ailə üzvü sayı var? 174.659 dənə ailə üzvü var. Ailə sayısı nə qədərdir həmin il? Bölünsün 43.171-ə. İndi bu bölmənin nəticəsində əldə edəcəyimiz dəyər 4,5-dir, əziz tələbələr. Bu bizim üçün 2019 məlumatıdır. İndi keçirəm eyni qayda ilə 2020-ci ilin məlumatını hesablamağa. 2020-ci ildə üzv sayısı 298.881-dir. Və ailə sayısı bizim üçün 72.170-dir. Böldüyümüz halda ortalama düşən dəyərimiz 4,14-ə bərabərdir. 2021-ci ilin statistikasına baxsaq, 2021-ci ildə ailə üzvü sayı 323.996 nəfərdir. Ailə sayısı bizim üçün 77.269-dur. Bu bölməni də yerinə yetirəndən sonra əldə edəcəyimiz dəyər 4,19-dur. Bir dənə hesablamadığımız hal-hazırda 2022 qalıbdır. 2022-ci ilin hesaplamasına baxsaq, ailə üzvlərinin sayı 194.042 nəfər bölünsün, ailələrin sayı 44.716 nəfər. Bu bölməni də yerinə yetirəndə əldə edəcəyimiz dəyər 4,34-dür. Baxın, sualın şərtində bizə də qeyd olunmuşdu ki, yardımı alan bir ailənin üzvlərinin orta sayı ən çox olmuş ili soruşur bizə. Biz burada zaten bir ailənin üzvlərinin orta saylarını burada hesaplamışıq hər il üçün. Bunun da ən çox say olanı soruşulur. Bu da bizim üçün 4,34-dür digərləri ilə nisbətən. Ona görə seçəcəyimiz ildə əldə edə bilər. 2022-dir. İndi baxaq 13 nömrəli sualımıza. Burada biraz daha dəyərləri böyük olduğu üçün biraz çətin rəqəmlərdə, amma diqqətlə dinləsəz tam başa düşəcəksiniz. Deyir Azərbaycandan xaricə səfər edən vətəndaşların 2023-cü ilin müxtəlif dövrləri üzrə sığorta göstəricilərini əks etdirən cədvəldən istifadə edərək tapşırığı yerinə yetirin. Bunu bildik. Əziz tələbələr, sığorta göstəriciləri qeyd olunubdur. Baxın, sığorta daxil olmaları var. Məsələn, 2.736.2 min manat olaraq qeyd olunub. Yəni, 2 milyonu yazıb yanına 736.2-ni 1000 manata vurub dəyərləri birləşdirəcəyik və s. Sığorta ödənişləri qeyd olunubdur və deyir, öncəki ilin yanvar-iyun aylarına aid analoji göstəricilərin nəzərən artması və azalması. Yəni, burada yazılan dəyərlər, məsələn, örnək verin, bu yanvar-iyun deyir. Burada yazılan dəyər 2023-ün üstündə qeyd olunubdur.
Bu 2022-nin yenə də yanvar-iyunla nəzərən 47,4% artaraq əldə etdiyi nəticədir. Məsələn, deyək ki, sığorta ödənişləri 116,2 min manat qəbul olunubdur. Bu da deyir ki, yeni də 2023-cü 2023-cü il dəyəridir və eyni qaydada öncəki ilin yanvar-iyun aylarına aid analoji göstəriciyə nəzərən 35,9% azalıbdır. Yəni bu dəyər, indi bilmirik də 2022-də neçə idi dəyərimiz. 2022-dəki dəyərin 35,9% azalaraq əldə etdiyi dəyərdir. Burada gördüyünüz dəyər isə 2022-nin uyğun dövrünə nisbətən 47,4% artaraq əldə etdiyimiz nəticədir. Bunu bəsit bir rəqəmsal izahla sizə göstərsəm, deyək ki, bizim üçün 2023-ün qiyməti. Bu çətin rəqəmləri qoyuq bir kənara, asan rəqəmlərlə başa düşək. Deyək ki, 2023-ün hansı deyil? Yanvar-iyun. Yanvar-iyun aylarında nəzərə. Deyir məsələn 2023-ün yanvar-iyun ayında deyək ki, məbləğ olsun, örnək verirəm, 120. Deyək ki, 120 min manatdır, biz 120 deyək. Bu deyir keçən ilə nəzərən 20% artaraq bu dəyəri alıbdır. Bizə indi keçənki dəyəri necə hesablayacağıq? Keçənki ilkin dəyərimiz 100%-dir. Bilmirik. X-i deyirik keçənki dəyərimizdir. Bunu 100% olaraq hesablayırıq. Bilirik ki, bu 20% artıbdırsa bu neçə faizli deməkdir? 120% deməkdir. 120% neçəyə bərabərdir? 120-yə. Bu halda da x nəyə bərabərdir? X vurulsun 120 bərabərdir. Aha, buradakı ifadən biri balaca səhv yazdıq. Deməli, x vurulsun 120 bərabərdir. 120 vurulsun 100-ə. Buradan da keçənki x dəyərimizi 100 olaraq hesabladıq. Deməli, örnək verim, 2022-nin yanvar-iyun ayında 100 imiş, 20% artaraq burada dəyərimiz 120 olaraq qeyd olunubdur. Bu qanun uyğunluğu izləyərək sualımızı həll edəcəyik. Və indi gələk bir dənə buranı təmizləyim, sualın şərtini oxuyaq sonra. Deyir, sığorta zərərliliyinin sığorta daxil olmasının hər 100 manatına düşən sığorta ödənişi olduğunu bilərək 2022-ci ilin yanvar-iyun ayları üzrə sığorta zərərliliyinin neçə manat olduğunu müəyyən edin. Baxın, bizə 2022-nin yanvar-iyunu deyir. Bu, öncəki ilin yanvar-iyun aylarını əhatə edir. Bu da yanvar-iyul aylarını. Bizə nə lazımdır? İyun. Deməli, bu sıraya baxacağıq. Deyək ki, buradakı dəyərimiz, örnək verirəm. Birinci nəyə tapaq? 2022-nin sığorta daxil olmalarını tapaq. Yazıram bura sığorta daxil olmaları. Sığorta daxil olmaları yazanda ilk dəyərimiz 2023 üçün bilmirdik. İlk dəyərimizi 100% olaraq deyək. İlkin dəyərimiz hər zaman 100%-dir. İndiki dəyərimiz nədir? Artmış dəyərimiz. Deyək ki, burada 2 milyon 736,2 deyir. Biz axı 1000-ə vuracağıq. Bura bərabər olacaq 200-ə. 2 milyon 736,200 bizim üçün neçə faizdir? Keçən ilə nəzərən 47,4% artıb axı. Deməli 147,4%-ə bərabərdir. Buradan keçənki dəyəri tapmaq üçün çarpaz vuracağıq və burada x-imizin dəyəri bərabər olacaq. Mən əvvəlcədən hesaplamışdım. Vaxtımız itməsin deyə 185,63,09-a. Bu bizim üçün keçənki dəyəridir. Sığorta daxil olmalarını. İndi baxaq əziz tələbələr, sizlərlə birlikdə sığorta ödənişlərinə. Burada yazıram sığorta ödənişləri. İndi sığorta ödənişlərinin keçənki dəyərini bilmirəm. Ona görə onu da y deyəcəm. Y də bizim üçün 100% olsun əziz tələbələr. Amma indiki dəyəri bilirəm ki, bizim üçün 35,9% artaraq, deməli, əldə etdiyimiz dəyər olub bizim üçün, əvvəlcədən qeydlərimə baxım, 116,2 min manata. İndi nə edəcəyik? İlkin olaraq baxıram, əziz tələbələr, 100%-dən 35,9%-in çıxanda nə qalır geriyə? 100-dən 35 çıxsaq 65, deməli 64,1% qalır bizim üçün. Deməli 64,1% də bizim üçün növbəti ildə nəyə bərabər olub? 116.200. İndi yenə burada çarpaz vurma eləyərək hesablama aparacaqsınız və y dəyəriniz bərabər olacaq. Mən dediyim kimi əvvəlcədən hesaplamışam. 181.279 manata. İndi yekunda nə qaldı bizim üçün? Deyir, sığorta zərərliliyi.
Sığorta daxil olmasının hər 100 manata düşən. İndi istədilər bizə biraz sərhəd açacağım sualı yazmaq üçün. Artıq burada bu cədvələ elə də bizim üçün ehtiyac qalmadı deyə buranı silirəm. Deməli, bizə deyir ki, sığorta zərərliyin sığorta daxil olmasının hər 100 manatına düşən sığorta ödənişi olduğunu bilərək 2022-ci ilin yanvar-iyun ayları üzrə sığorta zərərliyinin neçə manat olduğunu müəyyən edin. Bizə sığorta zərərliyinin necə hesablanacağını burada deyir zaten. Deyir sığorta daxil olmasının hər 100 manatına düşən sığorta ödənişi. Əziz tələbələr, Y burada bizim üçün sığorta ödənişi idi. Buradakı X dəyərimiz isə sığorta daxil olması idi. Deməli, sığorta ödənişimiz 181.279-dur. Sığorta dəyərimiz isə bizim üçün, daxil olması isə bizim üçün 181 milyon 856 min 309-a bərabərdir. Onun da deyir ki, hər 100 manatına düşən. Buna görə dəyərimizi də gətirib 100-ə vurduğumuz müddətcə əldə etdiyimiz dəyəri sürətli bir şəkildə baxın. 9 tam %76 edir və deyir ki, cavabı onda birlərə qədər yuvarlaqlaşdırın. Onda 1 bizim üçün burada 7 qəbul olunur. 7-dən sonra burada 6 qeyd olunub. Ona görə 6 7-nin üzərində 1 gəlir. Cavabımız 9 tam onda 8-ə bərabər olur. Bu da bizim üçün D variantıdır. Hər birinizə uğur diləyirəm əziz tələbələr. Ümidvaram hər kəs üçün yararlı bir video oldu.